Salam edək Məziz qardaşım. Aleyküm salam qardaş. Bu məhsullar haqqında bizə məlumat verir. Hoş gəldin, salam qardaş, necəsən? Bu məhsullar Behruz şirkətinin məhsullarıdır. Behruz şirkəti Azərbaycanda ilk istehsala başlayan bir şirkətdir. Bu termoqla haqqında, yəni deyirsə, ilk Behruz şirkətinin məhsulları başlayır və Behruz şirkətinin məhsullarıdır. Yaxınlaşdı qardaş bağçana bu kitabları. Kitabların qalınlıqları 3.5-dir qalınlıqlar. Yəni burada 2 dənə çıxırdı. Yəni bu məhsullar sadəcə bir şirkətin məhsulu. Bax Behruz şirkətinin məhsulu olursan ancaq buradan gəlib ala bilərsən. Bir də burada öz istehsalıdır. Behruz şirkətinin öz istehsalıdır burada. Yəni burada heç bir alıb satdığı bir şey yoxdur. Yəni görürsüz da ki həmin kitabın başqa forması. Bax bu 3D forması. Bax bir dənə yaxınlaşdı. Bunu 3D-dir bu. 3D-dir. Deyirlər ki, bir də məhsulların elə bir niyə sən baha versən, məhsulun baha vermir. Bahalı iş. Quş keyfiyyəti olanda, mal keyfiyyəti olanda baha olmur. Qiyməti onun olur. Bəli. Baxaq. İndi bu da həmin onun bu 30-luğudur. Bu da həmin 3D-dir. Yəni mən sizə qəşəng-qəşəng və buna baxın arkadaşlar. Bax bunun 20'lik var, 30'luk var, 40'lık var. 5'liydi. Neçə? 5'liydi, qalını 5'liydi. Hə, qalını 5'liydi. Bir də yaxınlaşdı bunu da, yəni arxası 2 şəkildə matayla matılanır və divara 30. Bax, bu dənə göstərəm sizə, bax bura, bax yine, arxaya gid biraz. Bax, divara bu şəkildə qoyulur. Çox gözəl bir effektdir, həqiqətən çox gözəldir. Behruz şirkətinin mallarıdır. Yəni, şirkətin deyəndə elə bir, hamısı bilir ki, Behruz şirkətinin malları, məhsulları çox keyfiyyətli məhsullar var, bəli. Bir də pəncərə kənarlarını çəkə bilərsən, Roma. Pəncərə kənarlarını, bura baxın Roma, bir də buna bax. Buna bax, 50'lik idi, bura. Buna bax, buna bax, gör necədir. Çox süpürdü. Papağım necədir, Roma? Papaq, fantastik. Təzə almışam, ha. Xeyirli olsun. Sağ ol, çox sağ ol, Allah razı olsun. Videoyu dayandırıram, bəs edir. Yeterince məlumat verdin. Təşəkkür edirəm, çox sağ ol.